Assalamu alaikum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Taala dualarımızı qəbul eləsin. Uca Allah Taala bizləri, ailələrimizi qorusun. Uca Allah Taala kimin istəyi varsa istəyinə çatdırsın, arzusuna çatdırsın. Gözəl bir söz oxudum. La tuqnit ahadan min rahmetillah. Heç kimsəni Allahın rəhmətindən ümidsiz etmə. Heç kimsə sənin hansısa bir sözünə görə Allahın rəhmətindən ümidini üzməsin. Sən səbəb olma kiminsə Allahın rəhmətindən ümidini üzməsinə. Allahın rəhmətindən ümid üzmək olmaz. Baxın, Peyğəmbərimiz s.ə.v-in gözəl bir hədisi. Kən raculən fi bəni İsrail mutəvaxiyən. İsrail evladlarında, yəni əvvəlki ümmətlərdən iki qardaş var idi. Yəni iki din qardaşı var idi, bir-birinlə qardaşlıq edirlər. Və kənə həduhumə muznibən vəl-əxər müştəhidən fil-ibədə. Onlardan birisi günahkar, digər isə ibadətlərində çox çalışqan idi. Və kənə lə yəzəlil müştəhidi yəral-əxərə aləz-zəmb. Bu ibadətlərdə çalışqan olan, ibadətlərini yerinə yetirən digər dostluq etdiyi insanı görürdü ki, günahlarda davam edir. Hər gündə ona nəyini yərdi? Nəsiyyət edərdi. Bir gün yenə onu günah edərkən, görərkən dedi ki, əqsir, günahlardan uzaq dur. O qədər onun üzərinə getdi ki, dedi ki, xəllini və Rabbi, Rəbbimlə məni tərk eylə, ubu'athu aleyyə raqibən, sən mənim üzərimdə nəzarətçimi göndərilmisən? Yəni, dəvətin də üslubu var, dəyərli qardaşlar, dəyərli bacılar. Bir insanı sən etdiyi şeyə görə ona başa salmadan gözəlliyi, sən onu tənqid etsən, acılasan, əlbəttə ki, o qəbul etməz. O zaman deyil, bu ibadətdə çalışqan olan, ibadətləri yenə etirən nə dedi, qəzəbləndi? Baxın, dəvətçi belə olmalı deyil. Vallahi la yaghfirullahu lak. Dedi ki, Allaha and olsun ki, Allah səni bağışlamaz, Allah səni cənnətə daxil etməz. Allahın adından and içdi. Fəqubidə ruhuhumə. Allah təala deyir, onların ikisini də deyir, canını aldı. Fəştəmə ində Rabbil ələmin, uca Allahın dərgahına gətirildilər. Fəqalə lihədəl müştəhid, bu ibadətləri yerinə yetirənə uca Allah dedi, Əkuntə bi alimən, əv kuntə alə mə fi yedi qadirən, sən mənim əlimdə olanların üzərində hökum sahibi sənmisən mi? Altı soruşu, yəni mənim mülküm, mənim əlimdə olan, qüdrətimdə olanların sahibi sənmisən mi? Sən nəyə görə Allah adından and içirsən? Və qalə lil müznib, günahkərə isə dedi ki, Allah təala, İzhəb fədxulül cənnətə bir rəhməti, get, mənim rəhmətimlə cənnətə gir. Və qalə lil əxər, o birisinə də dedi ki, o ibadət edənə, İzhəbu bihi iləllər, onu aparın, cəhənnəmə atın. Nəyə görə? Ey müsəlman qardaşım, bacım. Çünki hidayət Allahın əlindədir. Hidayət elə bir Rəbbani ilahi neymətdir ki, hədiyyədir ki, Allah Taala istədiyin qəlbinə atır o hidayəti. İnsan heç zaman başqasının hidayətinə çalışsa da hidayətin sahibi deyil. Sən ancaq insanlara tövsiyə edə bilərsən, başa sala bilərsən. Amma hidayət verən yenə də kimdir uca Allah Taala? Baxın, Allah Taala Peyğəmbərimiz s.ə.v-ə nə dedi? İnnəkə lə təhdi mən əhbəb, sən istədiyinə hidayət verə bilən deyilsən, və ləkinnəllah yəhdi mən yəşə, amma Allah təala istədiyinə hidayət verər. Yəni, sənin vəzifən insanlara o gözəlliyi başa salmaq, hidayət yenə də uca Allahın əlindədir. Əgər Allah təala sənə hidayət neyməti veribsə, Rəbbinə səcdə ilə, şükr ilə Allah təala sənə hidayət verib, Allah təala sənə doğruluğu, gözəlliyi rahatlaşdırıb, ona görə də qürurlanma, bir günahkar, sənin bilmədiyini görən bir insan görəndə onu acılama, əksinə onu xatırlat, gözəlliklə hökum vermə, sən kafirsən, sən cəhənnəmliksən, sən ona başa sal. Ona görə də hər bir mömin yəqinliklə bilməlidir ki, heç kimsə bilmir ki, onun sonu necə olacaq bu dünyada, hamımız təmənnə edirik. Göz yaşları ilə dualar edir, ey Rəbbim, sonumuzu yaxşı ilə. Sənin o günahkar gözü ilə pis insan ki, ona baxırsan, onu pisləyirsən, tənqid edirsən, yəni onu acılayırsan, hansı ki,
sən el etməli deyilsən, onu gözəl başa salmalısan. Başa düşmür, Allah hidayət versin. Bəlkə onun sonu yaxşı olacaq, xoşbəxəxli olacaq. Allahdan onun sonunu gözəl edəcək. Allahdan onun həyatının sonunda hidayət neymətinə müvəffəq edəcək. O da sadiq tövbə edib, günahları silinib, cənnətə girəcək. Bəlkə sən bilmirsən sənin sonun nə olacaq. Ona görə də hər bir insan əgər doğru yoldadsa bununla qürurlanmasın. Doğru yoldadsa əksinə Rəbbinə şükürlər etsin ki, ey Rəbbim sənə şükürlər olsun bu gözəlliyi, İslam nemətini, iman nemətini mənə vermisən. Olmayan insanları da pisləmək yox, ona başa salmaq. Hikmətlə hökm verməmək sənin əməllərin batildir. Allah səni bağışlamaz, sən cəhənnəmlisən. Necə ki bəzi başqa insanları təkfir edənlər, kafir gözünə baxanlar, hər kəsə kafir deyən elə bir şərəfsiz insanlar vardır ki, sanki Allah Tala onları bu dünyada insanlar üzərinə nəzarətçi göndərib. Özlərindən vəzifə çıxardanlardır. Allah Tala bizləri belə pis insanlardan qorusun. Biz insanları hikmətlə başa salmalıyıq. Hidayət verən yenə uca Allahdır. Rəbbimizə şükürlər olsun ki, uca Allah Tala bizə gözəlliyi bəxş eləyib. İman nemətini verir bizlərə. Rəbbim, sənə şükürlər olsun. Sən bizim sonumuzu da gözəl eylə. İman neməti ilə dünyadan köçənlərdən eylə bizləri, ey Rəbbimiz. Sonumuz gözəl olsun. Sənə imanla bu dünyadan köçək. Müsəlman olaraq, sənin təkliyinə ibadət edərək, sənin ucalığına boyun əyərək, səndən üz döndərməyərək, günahlardan təmizlənərək, sənin dərgahına qovuşanlardan eylə bizləri. Ey ucalar ucası. Amin.